Salam, əziz və hörmətli tamaşaçılar. Biz yenə fərqli veriliş ilə qarşınızdayıq. Bu gün də verilişimizdə çox fərqli, çox dəyərli insanlar iştirak eləyir. Elə o insanları sizə təqdim etmək istəyirəm. Bizim Qarabağ döyüşlərində döyüş tapşırıqlarını yerinə yetirərkən ayağını və gözünü itirən kəşfiyyatçı zabitimiz Kamil Musəvi buradadır. Cəsarət ürəkli İgidlərik biz, bütün dünya bilir ol gücümüzü. Vətən sevgisi ilə durur qəlbimiz, idmanlar deyirik,
Kıbrıs'ta. İlkler erenler gol güleşinde ucaldır zirveye bayrağımızı. Uğurla yarışın her gelişinde bütün... Gümüş medalya. Yolunuz Fonya Rodriguez, Kuba. Silver medalist, Yolunuz Fonya Rodriguez, representing Cuba. Sen bize sağlamlık bahşedirsen, daha da mühkemen her halde ol. Bizi galebeye sen seslenirsen, bizi galebeye sen seslenirsen. Yeni çempiyonlar getirir zaman, gol güleşi diye seslenirik biz. Bizimle fehretin can Azerbaycan, galebe medallar gözleyirik biz. Her yeni uğurdan ilham alırım, mevlublar bahtiyle barışır artık. Yırma komandaya nezer salınır, zarif güçlüler yarışır artık. Yaşa gol güreşi, ireli de ol. Sen bize sağlamlık bahşedirsen. Gümüş medal, Kitina Mehmet Gaciyev, Azerbaycan. Bizi gelebeye sen sesleyirsen, bizi gelebeye sen sesleyirsen. Bildiğim kadar Qazax rayonunda yaşayırsınız. Oradan siz gelmişsiniz buraya hem istirahat için, asude vaxtınızı geçirmek için, hem de sizin çok sevdiğiniz meşguliyet olan idman növüyle meşgul olmak için. Ona göre buradasınız. İndi bugün burada vaxtınızı necə geçirdiniz? Hansı təsirətlər var sizde? Çok hoş təsadüf oldu sizden burada rastlaşmağımız. Ben bildiğiniz gibi Hərb Akademiyaya getmemiştim. Qabaq Güləş üzrə yığma komandada fəaliyyət göstərmişəm. Firdovs Umudovun rəhbərliyi altında. Elə güləş mənim hobbimdir deyərdim. O baxımdan güləşə marağım daha çoxdur. Güləş müəllimim, Firdovs müəllimin yığma komandada olduğumuz müddətcə Firdovs müəllimin rəhbərliyi altında məşq eləmişdim. İndi bu gündə Firdovs müəllim deyərdim ki, tək idmançı kimi yox. O eyni zamanda bir vətənpərvər, o öz tələbələrini vətənpərvər ruhda da yetişdirir. Yəni tək idmançı kimi deyil. Onda belə çıxır ki, asudə vaxtınız belə vətən üçün, xalq üçün, dövlət üçün nəsə eləmək üçün çalışır. Asudə vaxtınız da belə iş kimi gedir məncə. Deyərdim, asudə vaxtımı, nəinki asudə vaxtımı, bütün günümü belə sərf eləməyə hazıram. İndi bununla bağlı yəqin ki, paralimpiya idman növünə də qoşularam. Bu yaxın illərdən, aylardan, günlərdən paralimpiya kimi vətənimizi təmsil eləməyə, Azərbaycan Respublikamızı təmsil eləməyə, bayrağımızı uzatmaq üçün çalışarak inşallah. Ümumiyyətlə, kitab oxumaqla əranız necədir? Belə bir sualla siz tanımış bir insan olduğu üçün, xalqın layiqli vətəndaşı, layiqli bir övladı olduğu üçün hamımız üçün maraqlısınız. Bunu aynazı biz tədbirlərdə görürük, sizə yaxınlaşıb şəkil çəkmək, sizin kimi oğullarla biz fəxr edirik. Ən çox ailədə kimlə vaxt keçirməyi çox sevirsiniz? Ailədə hər kəslə vaxt keçirmək xoşdur, başda atamız, anamız olmaqla. Amma çox təəssüf ki, mən bunu əldə eləyə bilmirəm, yəni onlarla çox vaxtımı keçirə bilmirəm. Vaxtımın çoxu hələ də ki, tədbirlər, nə bilim, idman. Yenə də ayrı vaxt ayıra bilirəm, yəni az da olsa, bəlkə də onları qane eləməsə də, amma yenə çalışıram ki, onlara da vaxt ayıram. İndi siz burada bugün hansı təəssüratlarla ayrılırsınız? Bugün burada o təəssüratlarla ayrılıram ki, yəni çox sağ olsun idmançılarımız bizim yığma komandamıza layiqli güləş göstərdilər.
həqiqətən də 50-dən çox dövlət, 700-dən çox idmançının iştirak etməyinə baxmayaraq, Azərbaycan güləşçiləri həmişə olduğu kimi yenə də öz sözünü dedi. Bu da bizim əhval-ruhiyyəmizi daha da gücləndirdi. Yəni, çox sağ olsun idmançılarımız ki, Azərbaycan Respublikasının dünyada tanınmağı üçün öz güclərini ortaya qoyurlar. Sizə təşəkkür edirəm. Belə də olmalıdır. Çünki Azərbaycan xalqı olaraq çox güclü bir xalqdır. Xoş gəlmisiniz. Bizim dəvətimizi qəbul elədiyiniz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Hər kəs öz işi ilə vətənə yararlı olmalıdır. Xalqa yararlı olmalıdır. Biz də bunu çalışırıq və çalışırıq ki, fərqli olaq. Xoş gəlmisiniz verilişimizə. Müğənnimiz Azər Qubatlı bugün qonağımızdır. Siz də xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyiniz üçün. Səsiniz hər zaman fərqli-fərqli gəlsin, yaxşı mənada. Sözü sizə verir Kamil müəllim. Məni bu verilişə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Həqiqətən düzgün vurğuladınız. Hər bir kəs öz üzərinə düşən vəzifəni layiqincə yerinə yetirməlidir. Onda mən inanıram ki, Azərbaycan xalqı daha sürətlə inkişaf edər və daha çox uğurlar əldə eləyər. Seyredən bütün tamaşaçılara salam bir an. Hər birisini Allahdan can sağlar diləyirəm. Afsa xanıma çox sağ ol dedik. Və Kamil qardaşımıza, zabit qardaşımıza Allahdan can sağlar arzu edirik. O, ümumiyyətcə desək, bütün soldatlar, bütün zabitlərə hamısını buradan salamlayırıq. Arzuluruq, hamımızın istədiyimiz kimi olsun. Bizim xalqımız idmançı xalqdır. Allah var eləsin, Ramin qardaşımı salamlayıram, onun ansamını salamlayıram. Çox sağ olasın, var olun. Azər müəllim, bu məqamda belə fərqli-fərqli olaraq bir mahnı ilə tamaşaçılarımızı feyziyav veləyək, belə deyim. İnşallah. Qartan olum göylər ildə uçurlar, Qulan olur torpağına sürürlər.
açılım benim. Allah olsun aslan eseyle daha yüreği düzmeyi lale ya. Özüm gidemezsem sesim dağlara, hesretim kederim açılım benim. Hardal
Abele soldu getti çiçeklerim, o yerler hardalar. Her yerde demişem deydem yelem, canımdan ezizdir o yerler mele. Her yerde demişem deydem yine, ay canımdan ezizdir o yerler mele. Ay korkum yok düşsem bin Allah güne, onun da dermanı yok. Karabağladı yar, aman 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 aman. Ağdam Oyel yanacaq doldurma məntəqəsi. Sürəti, keyfiyyəti və ən əsası düzgün sərfiyyatı sevənlər bizi seçir. Ağdam Oyel yanacaq doldurma məntəqəsi. Ən uğurlu yollar bizimlə başlayır. Ünvan, Ağdam rayonu, Quzanlı qəsəbəsi. Övlad acısını görmüş analarımız çoxdur. Allah onlara səbir versin. Qeyrətli, vətən uğrunda döyüşən, vətən oğulları yetişdirdiyi üçün. Bugün mən Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ torpağında, Ağdam rayonunda yerləşdiyimiz üçün komanda olaraq çəkiliş qrupumuz. Ona görə mən Qarabağ bölgəsindən danışmaq istəyirəm. Elə sözü bu məqamda sizə vermək istəyirəm. İlk öncə məni özünüz təqdim etdiniz. Mən də əlavə olaraq belə deyim, ehtiyatda olan baş leytenantam hal-hazırda. Oktyabr ayının 12-si 23:46-da mən döyüş tapşırığı yerinə yetirəcəm. Yəni hansı ilin? 2015-ci ilin oktyabrın 12-sində döyüş tapşırığı yerinə yetirəcəm. Düşmənin naməlum minasının partlaması nəticəsində ayağımı, gözümü itirdim. Amma buna baxmayaraq həmişə həyatda əyilməməyə, çünki bizim az-azıq da olsa büdrəməyimiz düşməni sevinməyi deməkdir. Ən çox insanların halına yanan o, bəzən oxuyuruq da ki, dünyada ən təmiz və qarşılıqsız sevgi ana sevgisidir. Bu, analar gözü yaşlı qalır, ailələr başsız qalır deyə biz torpaqlarımızdan çəkilməyəcəyik. Gəlin elə analarımız üçün gözəl bir ifa, ramal, instrumental ansamblın ifasında dinləyək. Oh,
Herkes yeteni sevmese insan değil asla. İnsan olalım ay kamil cismi de hem canı veten. Yarım gamı hicranla dözmekten vardır. Hem müşkül olalım dehride iman meten. Minlerde çar olsa da evladı vatan gel, hem çaresin bulmağa ya, yine lomal vatan ya. Herkes soruşsa gel benim ürvanımı sizden. Ol şahset deyin ki mail ürvan vete. Ya ben ya ben ya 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 varsa gayrı bir yoldan.
qarış qaraya, istər gülü dərməyə Qarabağa gəl. Ay Cəbbarın xanın səsi, bülbülün xoş təranəsi. Ey, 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 ey. Cəbbarın xanın səsi, bülbülün xoş təranəsi. İnşallah Qarabağda yox olsun Qarabağ şəhər səsi. Ay amanın, ay canım, aman aydın, ax acayim. Qarabağ cənnətdir, Şirvan gözəldir, ax su al cəbəli, cəman gözəldir. Qarabağ cənnətdir, Şirvan gözəldir, Zəngilan qubadlın olsun gözəldir. Ağdamoyel yanacaq doldurma məntəqəsi. Sürəti, keyfiyyəti və ən əsası, düzgün sərfiyyatı sevənlər bizi seçir. Ağdamoyel yanacaq doldurma məntəqəsi. Ən uğurlu yollar bizimlə başlayır. Ünvan, Ağdam rayonu, Quzanlı qəsəbəsi. Sonbahar, payız fəslini çox sevirəm. Çünki payız fəsli elə bir gözəl fəsildir ki, bəlkə elə ay Ramil müəllim, bir də bir lirik mahnı ifa eləyəsiz. Çox sağ ol Ramil müəllim. Söhbətimizi Kamil müəllimlə davam eləmək istəyirik. Nə tövsiyə edərdiniz bir 25 yaşında bir gənc kimi? Gənclərimizə tövsiyələrimiz çoxdur. Məsələn? Saymaqla qutarmaz, ona bəlkə... Siz ən önəmli... ən önəmlilərini deyərdim. Gənclərimiz ən başlıca qarşılarına məqsəd olaraq qoymalıdırlar ki, bizim torpaqlarımız işğal altındadır, biz onu azad etməliyik.
erməni millətindən qorxmamaq lazımdır. Yəni, mən gənclərimizə ən çox onu tövsiyə edirəm, qorxmamaq lazımdır. Niyə? Çünki mən belə bir misal gətirim. Bildiyimiz kimi, biz həmişə dana prezidentimizə Ali Baş Komandanımız deyə müraciət edirik. Yəni, Ali Baş Komandanımızın diqqət və qayğı göstərdiyi bütün sahələr bildiyimiz kimi inkişafın ən yüksək zirvəsinə çatır. Aprel döyüşünü kim gözləyirdi Azərbaycanda? Heç kim. Amma gördünüz, olmayan bir yerdə biz, yəni hər birimiz Ali Baş Komandanın irəli əmrinə hazır olmalıyıq. Biz bilmirik o nə vaxt deyəcək get. Amma o verdiyi vaxtda hazır olmalıyıq. Yəni, ola bilər sabah olsun, ola bilər belə 5 gün sonra olsun, 1 ay sonra olsun. Bu olacaq da nə vaxtsa da, bunun başqa yolu İnşallah, yoxdur. İnşallah, biz də gözləyirik hansı əmr olsa, yəni öz sahəmizdə nə biz bacarırıqsa biz də yanındayıq. Mənim inanıram ki, dövlət başçımız bu əminamanlıq içində, sülh içində, sülh şəraitində bunu həll edəcək. Müğənni kimi, Azər müəllim, çox gözəl oxuyursunuz. Amma bir vətəndaş kimi, bir vətən oğlu kimi bu hadisələrə sizin baxışınızı da bilmək, görmək istərdik, eşitmək istərdik. Arzuram tezinə yaralarımı sağalsın. Amin inşallah. Allahdan hamıya can sağlarız. Prezidentimizə də Kamil qardaşımız cavan kadırdır. Amma əsas odur ki, çox savadlıdır. Məktəb görür, zabitdir. Allah səni var eləsin, Kamil. Hər halda odur ki, çox sanmalı danışırsan, əsas odur ki, səbirli olmaq lazımdır. Valla, Raminlə başqa repertuarımız vardı, amma bugün fikrimiz dəyişildi. Orada mənə deyirlər ki, səs işləsə də, işləməsə də, da Kamilin Afisa xanında qaşı yaparacaq. Deyək ki, bir Qarabağ kəsi olmalıdır. Ay Qarabağdır müqamatın binası Qarabağda öyə müqamatın binası Hər yana yayılır nahlı sədası Eşidərsən cabbarın şinnəbaziyyən Çalan gülə yenə Gəl Qarabağda Cabbarın xanın səsi Bülbül xoş tərələsi İnşallah İnşallah Qarabağda yoxunsun Qarabağda yoxunsun Hay bana Thank you.
çox təşəkkür edirəm. Biz elə verilişin sonuna yaxınlaşmışıq. Mən sizdən son sözləri almaq istəyirəm. Hazır mən, buyurun. Mən Kamilin timsalına deyirəm ki, bütün o vətəni qoruyanların hər birisinin qadasını alın. Mən də sizin sözünüzü qüvvət deyirəm ki, hər bizim qarşısına baş əyirəm. Ən bizim yaralı yerimizi. Kamil haqqında, vətənimiz haqqında valla saatlərlə danışsa qutarmaz. Arzuram tezliklə, onsuz da biz qalibik. Tezliklə qalib olaq yenə də. Hər bir sizə var olun deyirəm. Can sağlığı arzuram. Kamil də valla çox gözəl, çox gözəl danışdı. Valla mən çox ləzzət aldım. Afsı xanım valla çox gözəl aparıcıdır. Amin. Çox gözəl. Əvvəl tərifləmiş ki, belə bir aparıcımız var. Dedim valla, bəri bax, bizim o kəndlə soluq adam olsa mən itlər qaçacağım. Dedi valla, yox, çox yaxşı aparıcıdır. Mən də ona görə sizə təşəkkür edirəm. Var olasınız. Mənim dostum, qardaşım, Ramil Zamiq qardaşlarına və hər birisinə öz təşəkkürümü bildirirəm. Yaxşı musiqiçilərdir. Valla yaxşı musiqi. Babı Qarman, Əqara, Darnik, ikilərdə söz yoxdur. Fərqli musiqiçilərdir. Bəli, əsas o ki, fərqli musiqiçilərdir. Çünki fərqlidəsiz. Bəli, fərqli musiqiçilərdir. Kamil müəllim var olsun. Sağ olsun. Sözü sizə verir Kamil. Azərbaycanın belə mərd oğlanları var. Mən də vurğuladığım kimi başda sizə çox təşəkkür edirəm ki, verilişinizə dəvət elədiniz. Borcumuzdur. Və bütün Azərbaycan xalqına çox sağ ol deyirəm ki, mənə yüksək diqqət və qayğı göstərir. Nəinki mənə, eyni zamanda şəhid ailələrinə, Qarabağ əlilərimizə yüksək diqqət qayğı var. Yəni, bu çox sevindirici haldır. Bundan əlavə, bildiyiniz kimi, mən xüsusi burdan təşəkkürlərim var. Yəni başda cənab prezidentimiz, sonra Azərbaycan xalqı və xüsusilə bildiyiniz kimi mən uşaq vaxtlarında idmanla məşğul olmuşam və yaralandıqdan sonra məni bu gündə tək qoymayan bizim yığma komandamızın böyük məşqçisi Firdovs Umudov var. Yəni o mənim bütün salamlarımızı çatdırırıq. İnşallah verilişimizə dəvət edir. İnşallah, yəni çox sağ olsun. O bu gündə məni tək qoymur və bizim dəyərli millət vəkilimiz Adil Əliyev, o da çox sağ olsun ki, məni diqqətdən kənar qoymur və dediyim kimi Azərbaycan xalqına mən öz təşəkkürümü bildirirəm. Onların da hər birinin üzərimizdə əməyi, diqqəti, qayğısı var. Hər birinizə çox sağ olun deyirəm. Mən sizə sağ ol deyirəm. Mən sizin timsalınızda sizin kimi zabit, vətən oğlunda canını, sağlamlığını vermiş insanların qarşısında bir daha baş əyirəm. Nə yaxşı varsınız, nə yaxşı bizi qoruyan sizin kimi ər, nər oğullar var. Siz verilişə ictimaiyyətlə əlaqələrin inkişafı, ictimai birliyin təşkilatçılığı ilə Anfisa Ziniyyətlinin təqdimatına baxdınız. Sağ olun, verilişimizə gəldiyiniz üçün sizlərin təşəkkür edirəm.